Salamlar, bu videoda necə bir köpük bulunu sıxmadan softbox düzəldə bilərsiniz, onu başa salacağım. Həqiqətən pesat bir softbox olacaq, mənə inana bilərsiniz. Videoya keçməzdən öncə onu demək istəyirəm ki, digər youtuberlər az bütçə ilə softbox düzəltdilər. Mən isə sıfır bütçə ilə softbox düzəltməyə çalışacağım. Videoya keçək, nələrdən istifadə edəcəyinizi göstərim. Əvvəlcə çıxırsınız dama. Damdan belə bir şey tapacaqsınız. Nə qədər axtarırsınız, axır tapacaqsınız da. Çünki əgər bizim damdan 5-6 dən bundan çıxdısa, sizin damdan da ən azı bir dənə çıxmaq ehtimalı var. Gedirsiniz məhəllədə hər tin başında gördüyünüz açgili dayının yanına. Ha? Belə cavab verməyi çox normaldır. Softbox, dayı, softbox. Nə deyir ə bu? Dayı, softbox, softbox. Nəsə başa düşmədim, nəsə deyərəm güya elə bilsin ki, bildim. Ver baxım hələ ona. Bundan nə düzəldəcəkdim? Softbox, softbox. Hə, bu bayaqdan dedə. O dediyindən məndə evdə 5-6 dənə var. Daha yoxu video üçündür. İşıq verir, videonun keyfiyyətinin yüksək olmağına kömək edir. Yenə nəsə dedi bu, mən özümü yaxşı göstərmək istədim ki, ya bilirəm, alınmadı. Nəyisə, palit eləmə deyim ki, hə, bildim, bildim. Bildim, bildim. Yoxsa pıçıldaşmırdıq, elə belə söhbət edirik, yolu soruşdu. Hə, get, get, qardaşım, get, get, get. Deməli, bunu götürürsən, bunun içinə... Gəl, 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 gəl. Burasına. Hə, yaxşı. Yol nəsə yadımdan çıxmışdı, səhv göstərmişdim, başa saldım, indi gedir. Hə, get, qardaşım, get, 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 bağışla, get. Hə, indi baxırıq. Burasına bunun lampa taxırsın. Dayı, adi lampa. Yox, bala, vərəqət lampa yazıb taxırsan bura. Hə, bildim, deyirəm, nənəsə fərqli bir şey olmalıdır. Hə, gələ bunu get. İndiki nəsildə nəsə qəribədir, çatdan dadı nə də ondan düzəldirilir. Və evə gəlirsiniz, burasına dayının dediyi kimi vərəqə lampa yazıb bağlayırsınız. Və gördüyünüz kimi artıq vərəqə lampanı yazdım. İndi isə bunu yumurluyuruq, yumurluyuruq, yumurluyuruq. Elə edin ki, patron ölçüsündə olsun. Bunu mən sonradan öyrəndim ki, patron ölçüsündə eləmək lazımymış. Həqiqətən dayı sağ olsun. Və belə-belə keçirdirik. Biraz əzilir, amma. Və softboxumuz hazırdır. Həqiqətən əfsanəvi bir softbox oldu. Videonun əvvəlində dediyim kimi, həqiqətən pesat bir softboxdur. Belə tutursunuz, videonu çəkirsiniz. Gördüyünüz kimi, ağabbaq ya da belə tutun ki, belə cool görsənsin, qəşən. Videomuz hazırdır. Artıq youtuber ola bilərsiniz. Sağ olun, salamat qalın. Bu dəyərli videoya görə mənə təşəkkür edin.